torpağı, dövləti adamın əlindən almaq olar. Ancaq adamın yaddaşını əlindən almaq, kim bunu fikirləşib icad eləyir? Kimin buna haqqı var? Ay Allah, əgər sən varsansa, bunu insanlara necə rəva bilmirsən? Məyər yeryüzündəki başqa cür zülmülər sənə azlıq edir? Çingiz Aytmatovun Əsrə Bərabər Gün romanı əsasında radio tamaşa. Yadına sal, kimsən, kiminsən, atanın adını yadına sal, kimsən, kiminsən. Heç də başa düşmürəm. Gəl içəri. Otur, nəfəsini dər. Sən də otur. Axı, nə olur? Qazan qapı ölüb. Nə vaxt? İndicə ona baş çəkməyə getmişdim. Dedim, görüm, nə var, nə yox. Necədir, bəlkə bir şey lazımdır. İçəri girdim, gördüm, uzanıb yerim. Yaxınlaşdım. Deyirəm, qaz əkə, bəlkə isti çay verim. Sən demə, kişi çoxdan. Allahın işini bilmək olur. Necə adam idi. Nə təhər öldü. Gözünü bağlayan doğruldu. İndi nə edəcəyik? Necə nə edəcəyik? Bastıracaq. Mənə bulamaz. Osman oyat. Ona de ki, qazan qap ölüb. Kişi 44 il bir yerdə işləyib. Oğlu şəhərdən gəlib çata biləcək? Çatar. İstəsə. Sırağa gün özüm gedir stansiyadan telegram vurmuşam ki, atanın vəziyyəti yaxşı deyil, ölüm ayağındadır. Özünü hamdan ağıllı sayır. Qoy başa düşsün də. Düzələmsəm. Arvadı ilə gəlsə yaxşı olar. Qoy onu özləri əl eləsinlər. Uşaq zat deyirlər ki. Düz deyirsən. Yaxşı, daha yubanma, get. Bəs qızı nə təhər olsun? Bir də ki... Bax, ha! İndi sən durub bir piyanistkanın dərdini çəkəcəksən. Ayzada stansiyada olur. Xəbər göndəririk gələr, ərini gətirər, gətirməz, özü bilər. Belə də iş olar. Meyit qalıb ortada, yanında heç kəs yoxdur. Yedigey, mənə eşidirsən, cavab ver. Eşidirəm. Necə eşidirsən? Səsin elə bil o dünyadan gəlir. Niyə o dünyadan? Mən nə bilim, Qulaq as. Deyirlər qazankap o söz. Necə yəni o söz? Ölüb də, yəni canını tapşırıb sənə. Şələküləsini yığışdırıb köküb o dünyaya. Ay, ay, eyvan. Belə vaxta da adam kimi danışa bilmir. Alo, Yedigey. Ha. Əzizim, qulaq as. Ölüb də, indi neyniyək? Mənim adamım yoxdur səni dəyişməyə. Gərək sən elə mütləq önünün yanında otursan, məncə bundan qazanqa bəkə dirilməyəcək. Hə, necə bilirsən, hə? Məncə sənin bir qəpilik də ağlın yoxdur. Necə yəni durub oturmayacaq? Sən burada cəmi 2 il işləyirsən, amma biz burada 30 il can qoymuşuq. Axı adam ölür. Onu necə tək qoya bilərik? O hardan biləcək yanında adam var ya yox? Biz ki bilirik. Yaxşı, özündən çıxma. Özümdən çıxmıram, mən səni adam kimi başa salıram. Adamım yoxdur da, bir də neyəcəksən orada bu gecə vaxtı? Dua oxuyacağam. Sən boranlı Yedigey dua oxuyacaqsan? Ha. Əksi, 60 ildir Sovet hökuməti... Sən Sovet hökumətini bura qatma. Ölüyə dünya qurulandan dua oxuyurlar. Adam ölüb, ay heyvan, başa düş. Yaxşı.
Edilbayın dalınca adam göndərirəm. Razı olsa gəlib səni dəyişər. İndi 117 yaxınlaşıb, ikinci yola qəbul elə. Haşım əkə, istəyirəm Qazan qapı ana beytdə dəfn eləyək. Amma oğlu Sabitcan razılıq vermiş. Həşi, düz deyirəm də. Nə ana beyt bazlıqdır. Bir günlük yoldur ora. Hamı iş adamıdır. Sizi bilmirəm, amma mən işdən qala bilmərəm. Güclə izazə almışam. Yerdən çox yer. Buralarda bir yerdə bastıra geçsin də. Hə, düz deyirsən oğul, düz deyirsən. Yerdən çox yer var. Amma nədənsə cəmaat öz ölüsünü harda gəldi bastırmır. Yəqin ki, bu boş yerə deyir. Neysə, siz məsləhət eləyin, bir qərara gəlin. Mən baxın, görüm arvadlar neynirlər. Sabaha iş çoxdur. Qulaq, oğul. Allah şükür elə ki, atanın boranını yedəcəyi kimi dostu var. Ona mane olma. Qoy ürəyi necə istəyir, elə də kişini dəfn eləsin. Tələsirsənsə, sən get. Sənin əvəzinə bir oğuş torpağı biz atarıq onun üstünə. Ata mənimdir, mən bilərəm. Heç olmasa, bu bacının ərindən utan. Adını Piyanska qoymusuz. Yazıq gələndən dilinə çay da vurmuyor. Uşaq kimi gözünün yaşını tökür. Əşi, cəhənnəmə ki, bacım da onun başına deysin. Mən iş adamıyam, onun kimi avara deyiləm. Dünyadan xəbəriniz yoxdur sizin. Ömrünüz, gününüz bu 5-6 daxmalıq boranıda keçir. Yan yörənizə göz işlədiksə səhradır. Fikriniz, zikrinizdəki dəmir yolu. Bayaqdan sənə qulağı sıram. Yaxşı göba basın sənə. Sən bunu neçə ilə oxuyub öyrənmirsən? Ay cəmaat, sən Allah buna baxın. Mənim bu ağıllı qardaşıma baxın. Yeni oturub cəmaata ağıl verir. Utan, yerə gir. Xanım arvadın heç olmasa qayınatasını bastırmağa gəlir. Ay qız, bəsdir. Axı sən nəçisən ki, icazə vermirsən onu el adəti ilə dəfn eləyək. Elin kürəyi haram olsun sənə. Sən elinin qədrini bilsəydin. Ayzada, bəsdir, sən bəsdir. Kəs. Mən olmasam, sənin də bir qara qəpiklik qiymətin olmaz. Uşaqların da əlindən bezardılar. Yaxşı. Neynəsinlər? Ayıq gününü görüb. Yaxşı. Bax, ay sağ ol. Bax, indi xoşuma gəldin. Yoxsa başlamısan gəlin belə gəldi, dəvə belə getdi, mal qara, pul filan, beş məkan. Sən mənə ağıl vermə. Ərinin dərdini çək. Kasmanam, mənim sənin işim var ki, məni qatırsan söhbətə. Kəs səsini, alqaş. Aşlıq əy. Baksırın, dayanın. Utanın bir. Yazıq Qazan qap. Düz deyiblərmiş ki, oddan kül törəyər. Yaxşı oğul atasını söydürməz Sabitcan. Onu ana beytdə dəfn eləyəcəyəm, vəssalam. Mən deyirdim ki, nə yaxşı oldu oğlu gəlib çıxdı. Yazıq Qazan qap, elə bil bilirdi. Hər dəfə söz düşəndə deyirdi ki, yedigey, heç kimə qulaq asmazsan. Məni ana beytdə bastırarsan. Eloba adəti ilə. Belə qadınlar evdə qalır. Kişilərsə qalxın. Birbaş ana beytə yola düşdük. Ya Allah. Qazan qap, sən mənə at olmuşsan. Qardaş olmuşsan. Dost olmuşsan. Sən olmasaydın Allah bilir, biz haralardaydık. O vaxt mən davadan qayıtmışdım. Ah, zəhrim var. Nə oldu? Dayan, dayan. Biraz yavaş, yavaş. Gəl burada eləş. Bax belə. Darıxma. Darıxma, keçib gedər. Bədənimdə heç bir çırmaq yeri də yoxdur, amma digər. Buz üstə çıxmış dana kimi yeriyirəm. Kontuziya belədir də. Darıxma. Bir gün bir iş taparıq işləyərsən. Mən də işləyəcəyəm. Sənə yaxşı yemək, təmiz hava lazımdır. Həkim demədi, hamısı keçib gedər. Mən sizə fikir eləmin. Allah kərimdir. Cavan oğlan, biraz o tərəfə çəkir, biz də oturaq. Buyurun, mənim yerimdə əyləşin. Siz niyə durursunuz? Buna nə olub ki, maşallah, buğa kimidir? Elə deməyin.
Kontusiyalar o cəbədə. Oğullar, eybi yoxdur. Keçib gedər. İsti çörəkdi. İndi belə qismət hələ düşməz. Sağ olun. Əşi boş deyin siz, Allah tutun görün. Çox sağ olun. Soruşma qayb olmasın. Hələ belə inşallah. Düzü, heç özümüz də bilmirik. İş axtarıram. Hə, sən gərək indi təmiz havada çox olasan, bolluca süd içəsən. Bizim dəmir yolunda iş var. Adam üçün mətəl qalmışıq. Düzdür, Güngizər hanımız sən deyən də yaxşı deyil. Səhranın lap ortasındayıq. Amma evin daimi işin olacaq. Biz də kömək eləyərik. Özünə həyat baca düzəldərsən, sonra sağalarsan, keyfin hara istəyir orada gedərsən. Mən özüm Aral sahillərindənəm. Paul, yerliyik ki. Yaxşı, bəs necə olub buralara gəlib çıxmışsınız? Geçsin o günlər, bir də gəlməsin. O vaxt atamı qolçamaq adı ilə Sibirə sürdülər. Yazıq kişi ilə yoldac öldü. Sonralar bəraət qazandı. Dedilər, səhv eləmişik. Bağışlayın. Əşi, bundan sonra da nəyə qaytarmaq olardı ki? Mən də baş götürüb çıxdım ağılda. Hələ bir cür baxırdı mənə. 6 il Beknaktərədə işlədim. Orada da evləndim. Uzun sözün qısası neysə. Qatar gəlir. Gedirsiniz məndən ya yox? Peşman olmazsınız ha. Necə bilirsən, gedək? Nə bilim, Allah. Biri bir də. Gəl bacı, gəl. Südümüz bol, təmiz havada ki, maşallah, səhrada lap milyon adama da çatar. Gələk. Bax, bu da bizim boranlı. Burada necə yaşayırsınız? Hər tərəf səhradır ki. Göz öyrənəndən sonra buralar elə gözəlləşir, elə gözəlləşir ki. Ata, ata, tez gəl, tez gəl, dənəmiz doğub, qapqarı balası olub. Bah, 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 maşallah. Gəl elə adını da qoyaq, Qaranər. Bağışlayaq bizim bax bu əmiyə. Ağmayanın südü səni əməlli başlı sağaldacaq. Laf yerinə düşdü. İndi Qaranərlə ulduz əkiz qardaş. İkiniz də ağmayanın südündən doyunca içərsiniz. Sən kontuziyadan yaxa qutararsan, o da boya başa çatar. Qazanqa bəkə, heyfin gəlmir bunu mənə bağışlayırsan. Qismət beləymiş, oğul. Qaranər elə sənin olmalıymış, sənsə onun sahibi. Allah amanında. Çox sağ olun. Çox sağ olun. Yorulmamısan ki? Hələ yox. Aha, 2 gündür təmizləyirik, amma gecə gəlmir. Təzə gələnlərdən 3-ü qaçdı. Dedilər ki, sizin başınız xarab olur. Deyirlər, biz tutalı, nəyik? Türmədə heç olmasa yatmağa icazə verirlər. Burada bu da mümkündür. Ay, sən. Ey, Qazanqap! Təzə gələnlər var. Buyur, qəbul elə. Görək, bunlar nə qədər qalacaqlar. Xoş gəlmişsiniz. Qorxmayın, buranın qaydası belədir. Təzə adamı özünü göstərir, bir növ sınayır. Elə ki, bir bağlaca öyrəşdin, dilini tapdın, ipək kim olur? Qazanqap. Abutalı. Yedi gey. Üzərikə. Xoş gəlmişsiniz. Yedi gey, sən qonaqları apar bizə. Osmanla səhər görüşərlər. Arvada deyə sandıqda araq gizlətmişəm, onu da çıxartsın. Ha, bax, bu başqa məsələ. Abutalıbın gəlişi bizim buranıya işıq gətirdi, hərarət gətirdi. Bura bax, yedi gey. Sən gəl uşaqlarını da qat bizimkilərə, bir yerdə dərs keçsinlər. Axı, bura gələndən mən özümünkilərlə məşğul oluram. Onlar dostlaşıblar, bir yerdə oynayırlar. Mən müəlliməm, bu işləri yaxşı bilirəm. Əgər bu yaşından onlara yazı pozu öyrətməsək, sonra çətin olar. Nə deyirəm, qoy sən deyən olsun. Amma sənə əziyyət olar. Ay, nə əziyyət, bu mənim borcumdur. Mən indi başa düşürəm ki, bu vəziyyətdə bizim uşaqlara verə biləcəyimiz yeganə şey təhsildir.
Neçə vaxtdır səndən bir şey soruşmaq istəyirəm, amma... Başa düşürəm. Mən Zərifə müəllim ola-ola gəlib Boranlıda dəmir yolunda fəhlə işləyirik. Hə, biz fəhlə babayıq. Harada ol işləyəcək, amma sən sabahdır, dava keçmiş adam. Eh, yedik, eh. Təxsir elə davadadır. Milyonlarla adam qırıldı. Ailələr başsız, uşaqlar yetim qaldı. Sağ qalanların bəziləri də mən gündə. Yəqin əsir olmuşsun, hə? Tək əsirlik olsaydı, dərd yarı idi. 1943-cü ildə əsirlikdən qaçandan sonra Yugoslaviya partizanlarına qoşuldum. Partizan qəzetləri şəklimi dərc elədilər. Haqqımda məqalələr verirdilər. Yugoslaviya hökumətinin bir neçə ordenini ilə təltif olunmuşam. Neçə yara aldım, müalicə elədilər. Bizimkilər gələndə Yugoslav komandirləri sağ qalan biz dörd nəfərə yazılı xasiyyətnamə verdilər. Bu biraz işimizi yüngülləşdirdi. Yoxsa? Mən heç başa düşə bilmirəm. Qanmıram, ha, bu cəmaat. Yəqin bilmir, Yedigey. Yoxsa bu qədər haqsızlıq olmaz. Bir gün 8-ci sinifdə coğrafiya dərsi keçirdim. Yer kürəsinin Avropa hissəsini öyrənirdik. Özümdən asılı olmayaraq, alt dağlarından, əsirlikdən qaçmağımdan, Adriatik dənizinin, Aralıq dənizinin sahillərində gördüyüm yerlərdən ətraflı danışdım. Nəsə, istəyirdim, yaralanıb əsir düşdüyüm xəritədəki o kiçik nöqtədən də uşaqlara danışım. Amma məni rayona çağırdılar. Dedilər ki, keçmiş əsirin mənəvi cəhətdən gələcək nəsli tərbiyə etməyə haqqı yoxdur. Öz xoşunla ərzənini yaz. Birinci məktəbdə də həmin hadisə baş verdi. Axır gəlib bura, Boranlıya çıxdım. Biz Zərifə ilə dözürük. Amma uşaqlara yazığım gəlir. Deyirəm, axı, yaman fikirli gəzirsən. Qazanqap deyir, o gün gözün baxa-baxa az qala qatarın altına girəcəkdin. Deyir, əvvəl fikir vermədin. Sonra gördüm, yox, başını salıb aşağı gedir. Gücün özümü çatdırdım, itəliyib saldım yoldan qırağa. Deyir, az qala özüm də bir təhər olmuş. Ağzı burnu qumun içindəydi. Gecələr də yatmırsın. Uşaqlar yatan kimi Zərifə nəyisə oxuyur. Mən də başlayıram yazmağa. Nə qədər ki yadımdan çıxmayıb, davada başıma gələnlərdən yazıram. Hələl xüsus Yugoslaviyada. Bəs uşaqlara həqiqəti kim başa salacaqdı? Düz deyirsən. Bax, bu yazılarda bir tük qədər də yalan yoxdur. Davada gördüklərimi, anladıqlarımı yazıram. Düşünürəm ki, tale məni həyatdan uzaqlaşdırıb Boranlıya gətirib çıxarıb. Məni işsiz, tozsuz məhv eləmək istəyir. Mən də yazıram. İstəyirəm, arzularım balalarımın həyatında yenidən yaşasın. Həm də təht havadan yazmıram. Qədim rəvayətlərimizi, mahnılarımızı topluyuram. Qulaq as, Yedigey. Bax, deyirlər, Donanbay quşu var. Sənə rast gəlməyib o quş. Bu ki, əfsanədir, ana beyt əfsanəsi. Başa düşürəm. Amma elə olur ki, əfsanə həqiqətə çevrilir. Bax, bizim tərəflərdə bir quş var. Bütün gün oxuyur. Hanı mənim adaqlım. Bunu cəmaat uydurub. Nağıldır. Adamın qulağına elə gəlir. Amma donan bay quşu ciddi məsələdir. 30 ildir bu səhranı qarış-qarış gəzirəm. Belə bir şey görməmişəm. Yaxşı, əgər o quş yoxdursa, deməli, əfsanə də yalandır. Yox. Niyə ki? Ana beyt qəbristanı ki var. Deməli, elə bir quş da var. Onu kimsə, nə vaxtsa görəcək. Yadına sal. Kimsən? Kiminsən? Atamın adını yadına sal. Kimsən? Kiminsən? Juan Juan qəbiləsi ilə bizim sarı özəklilər arasında tez-tez toqquşmalar olardı. Əsir düşən sarı özəklilərlə amansız rəftar eləyərdilər. Qul kimi satardılar. Bu əsir üçün xoşbəxtlik sayılardı. Çünki əvvəl-axır öz vətəninə qaça bilərdi. Bədbəxt o adam idi ki, Juan Juanlar onu öz yanlarında saxlayırdılar. Ağla sığmaz işgəncə ilə əsrin yaddaşını məhv eləyərdilər. Əvvəlcə başını ülgüclə tərtəmiz qırxardılar. Sonra təzə kəsilmiş dəvənin qarnının ən bərk hissəsini
İsti-isti əsirin başına yapışdırardılar. Dəri quruduqca yığlar, başını elə sıxardı ki, quşu başından çıxardı. Belə işkəncəyə məruz qalan adam ya ölər, ya da yaddaşını ömürlük itirərdi. Sağ qalan mankurta qula çevrilərdi. Keçmişini tamam unudardı. Ata-anasını, adını da yadından çıxardardı. Nayman ana adlı bir qadının da oğlunun başına belə bədbəxt hadisə gəlir. Ana yol keçən tacirlərdən eşidir ki, bəs filan səhrada 500-600 dəvə utaran cavan bir mankurta rast gəliblər. Boyu belə, puxunu belə. O gündən Nayman ananın yuxusu ərşə çəkilir. Ürəyinə damır ki, həmin bu qul yəqin ki, 2 il bundan qabaq döyüşlərdə itkin düşmüş ilkidir. Ölüm qorxusuna baxmayaraq gözünün işığını, ciyər parasını tapmağa qərar alır. Düşür səhralara, min əzabdan sonra həmin gəncə rast gəlir. Oğlum, canım ciyərim, nə vaxtı səni axtarıram? Mən sənin anana. Otur, bala, söhbət eləyək. Sən məni tanıdın. Bəs sənin adın nədir? Mankurt. Yox, indi səni belə çağırırlar. Bəs əvvəlki adın yadında deyil. Əsl adını yadına sal. Bəs atanın adı nədir? Özün kimsən? Hardansan? Harda anadan olmuşsan? Gör başına nə oyun açıb mı? Torpağı, dövləti adamın əlindən almaq olar. Ancaq adamın yaddaşını əlindən almaq, kim bunu fikirləşib icad eləyir? Kimin buna haqqı var? Ay Allah, bunu insanlara necə rəva bilmişsən? Məgər yer üzündəki başqa cür zülmülər sənə azlıq eləyir? İşidiksən, sən jolmansan, atan donanbaydır. Məgər atan yadından çıxıb, o səni uşaqlıqdan ox atmağa öyrədi. Mən sənin ananam. Sən mənim oğlumsan. Sən Nayman nəslindənsən, bildin? Nayman. Sən bura gəlməmişdən əvvəl nə olub? Heç nə olmayıb. Gecə idi ya gündüz? Heç nə olmayıb. Sən kimlə danışmaq istəyirdin? Ayna, orada kimsə oturub. Amma biz bir-birimizi eşitmirik. Yenə nə istəyirdin? Ağamın başındakı saç kimi saç. Görün başını nə günə salıblar. Dəymə, dəymə, olmaz. Onlar kimdi? Mənə yemək gətirirlər. Sən onlara heç nə demə. Mən yenə gələcəyəm. Sənin adın Jolumandı. Sən yolda doğulmusan. Sən doğulanda 3 gün köç dayandı. 3 gün, 3 gecə bayram elədik. Unutma, sənin adın Jolumandı. Onlara heç nə demə. Mən yenə gələcəyəm. Yenə gələcəyəm. Adın Jolumandı. O kim idi? Sənə nə deyirdi? Deyirdi ki, o mənim anamdır. O sənin anan zat deyil. Bilirsən niyə gəlib, istəyir sənin papağını alıb, başının dərisini soysun. Amma sən qorxma, ox ata bilirsən. Bax, papağını atıram göyə, vur. Afərin, biraz yaddaşı qalıb əclaf. Jolma, haradasan Jolma? Atma, qoy oxu yerə oğlum, atma. Mən sənin ananam, qoy oxu yerə. Bir nəfər gəlib, adamları dindirir, səni soruşurdu. Nə deyir məni, bayramdan sonra gedərəm. Yox, dedi gələn kimi gəlsin Osmanlı otağına. Əyləş, yoldaş, yedi gey. Buyur, bu da mənim sənədim.
Gördün nereden gelmiş ha? Gördüm. Keçek esas meseleye. Diyorlar sen Abu Talib'in en yakın dostusan. Ne olsun ki? Yaxşı, aydındır. Benim azizim, yazırıq ha? Ne yazırıq? Ben de onu bilmek istiyorum. Başa düşmürüm. Bir yaxşı yaxşı fikirler. Başa düşmürüm, söhbet neden gelir? Kutlubayev ne yazır? Bilmürüm. Necə bilmirsən? Hamı bilirsən bilmirsən. O neyse yazır. Ama neden yazır dəqiq bilmirəm. Kime mani olur? Necə yani kime mani olur? Deməli kimin ağlına ne geldi yazsın. Ha? O sənə belə başa salıb? O mənə heç nə başa salmayıb. Bax bu əsl düşmən təbliğatıdır. Axı o öz uşaqları için olub keçənlərdən yazır. Necə davaya gedib, necə əsir düşüb, qaçıb Yugoslaviya partizanlarına qoşulub. Təcrübəli düşmən elə belə hərəkət edir. Biz bilirik, gəlib çıxıb uçqara, gözdən uzaq öz işini görür. Axı, burada nə pis iş var. Öz şəxsi fikirlərini, arzularını yazır ki, uşaqları böyüyəndə oxusunlar. Kağızda yazılan daha şəxsi fikir deyil, partizan dəftərçəsi. Başlığa bak, Yugoslaviya geceleri, onu ifşa eledik. Ne de ifşa ediniz? Ne de ifşa eledik, icazə ver onu biz bilək. Her yoldan ötene hesabat vermeli deyilik. İndiki belə deyil. Yaxşı, yaxşı, uzatma, kol çek. Ben hiç ne kol çekmeyeceğim? Güya sen kol çekmesen dünya dağılacak. Səhv edirsən. Onu ağır məsuliyyətə cəlb etmək üçün əlimizdə kifayət qədər məlumat var. İnsan özündən asılı olmayaraq keçmişini xatırlayır. Höcətləşməyi yaman xoşlayırsan əzizim. Bizə lazım olmayanları heç yada da salmaq lazım deyil. Axı... Bunlar əməl etməyən şəxs düşməndir. Mən razı deyiləm. Heç kimin sənin razılığına ehtiyacı yoxdur. Yaxşı, deyirlər o burada məktəb də açıb. Şu məktəb nədir? Mənim iki uşağım var. İki də onun özünün. Böyüyünün 5 yaşı var, kiçiyinin 3. Uşaqların başını qatmağa bir yer yoxdur. Ətraf səhra, yazırlar, oxuyurlar, şəkil çəkirlər. Hansı mahnılar oxuyurdu? Uşaq mahnıları. Bəs nə yazırdılar? Hərflər, adi sözlər. Məsələn, hansı sözlər? Nə bilim, yadımda deyil. Bax, bu sözlər. Yazdırdığı birinci söz budur, bizim ev. Görürsən, niyə yazmır bizim qələbə? Bax, indi gərək hamının dilində, ağzında hansı söz olsun, bizim qələbə. Amma bunu qan budur. Qələbə və Stalin vahiddir. Əgər ona qalsın, gərək birinci bizim Lenin yazılsın. Necə olsaq Lenin birinci yerdədir. Biz Stalin deyəndə Lenini düşünürük. Yaxşı. Yaxşı, gəl belə danışaq. Bu söhbət bizim aramızda heç olmayıb. İndi də görüm, o Donanbay quşu nədir? Kutubay deyir, onu Qazanqapın sözlərindən yazmışam, düzdür? Düzdür. Belə bir əfsanə var. Mankurt oğul öz anasını öldürür, Naiman ananı. Yaxşı bəsdir. Baxar o nə əfsanədir. Donanbay quşu. Bu da mənə muxtar Avyezov oldu. Hələ biri də var. Rahimalı ağanın Abdülxana müraciəti. Bu da əfsanədir. Bilmirəm sən nə kisən, nə vəzifənin sahibisən. Mənə dəxli yoxdur. Amma Kutlubayevin necə adam olduğunu, necə ər, necə insan olduğunu biz yaxşı bilirik. Üç şüt bir tək adamıq burada. Biz bir-birimizi yaxşı tanıyırıq. Yaxşı, yaxşı. Sakit ol. Beyninizi dumanlayıb burada sizin. Yaxşı, sən azadsın. İndi bu yazılara görə kişini tutacaqsınız. Bu sənin işin deyil. Düşmənlə necə rəftar eləmək lazımdır, biz yaxşı bilirik. Sən burnunu soxma. Get! Zərifə, uşaqlardan müğayət ol. Niyə aran qalma? Özünə bax. Tez-tez məktub yaz. Darıxma, darıxma. Burada nəsə bir anlaşılmazlıq var. Çox saxlamazlar. Tez buraxın. Abutan. Sakin, sakin.
ayıptır. Bestirin. Qatar az dayanacaq. Qutubayı özünüzü ağılla aparın. Ata, buraya. Narahat olma. Ata. Ata. Ata, gel burada bizim yanımıza. Ha, gel buraya, gel buraya. Olmaz. Tərpəməyin. Çıxın. Uşaqlardan müğayət ol, Zərifə. Abı, dağılın. Zərifə. Yaxşı ol. Uşaqlardan arxayın ol. Sağ ol. Sağ ol, Qazanqap. Uşaqlardan müdafizləşmirsən. Başa düşməsələr yaxşı. Tez ol. Tez ol, Qutubayıb. Sağ ol. Ata. Mən tez qayıdacağım. Məni gözləyin. Qayıdacağım. Abdalı beş başından çıxılır. Neyle kurtaracak onun işi Allah bilir. Hala aydınlaştıracaklar. Salam. Salam. Ermek, sen git eve. Ben de birazdan gelirim. Ha, ne haber var Osman? Uşak gitti. Ha, gitti. Bizim aptalım ölüp. Ne danışırsın? Ölüp, ölüp. Yazık uşaklar yetim kaldılar. Nece ölü? Stansiya böyle mektup gelip. Gumbel'e gitmiştim, girdim stansiye reisi Çernov'un yanına. Ha. Deyir, aptal Qutubayıb sizde işleyirdi. Deyirəm, ha, ne olub ki? Deyir, üç gündür bu mektup gelip gönderebilmirik. Apar ver arvadına. Onun sorgularına cevap yazırlar. Yazırlar ki, ölüb Qutubayıb infarktan. Deyirəm, infark nedir? Deyir, ürəyi partlayıb. Elə bil başıma qaynar su əndərdilər. Əvvəl inanmadım. Sonra oxudum, gördüm, ha. Mən elə belə də bilirdim. Bilirdim ki, uşaqlardan ayrı dözə bilməyəcək. Ürəyi partlayacaq. Görürsünüz ki, dərd onu üstələdi, davam gətirə bilmədi. Ha, mən də inanmazdım ki, ayrılıqdan adam ölə bilər. Qoy Zərifə məktubu stansiyada özü yalsın. Burada alsa, özünü saxlaya bilməz. Uşaqlar bilər, qoy orada oxusun. Bura gələnəcən bir qərara gəlsin. Bəlkə gözləyəcək, uşaqlar biraz böyüsün. Dözə bilmirəm. Dözə bilmirəm. Nə özünü üzürsən? Alacağa çıxarıyor. Sənə baxanda mənim də ürəyim ağlayır. Qohumların da məktublarına cavab vermirlər. Cəhənnəmək. Biz səninləyik. Özün bilirsən ki, sənin uşaqlarını doğma bağların kimi istəyir. Başa düşürəm. Çox sağ ol. Bilirəm, dar gündə qoymazsan məni. Amma gərək burdan köçəm. Onsuz burada. Elədir. Elədir, amma sən tələs. Fikirlər. İki körpəylə hara gedəcəksin? Ağlıma gətirəndə ki, sənsiz mən burada... Yox. Yox. Mən getməliyəm. Getməliyəm. Hanı Qaranər, Hənifə? Gözünə dəymir. Bəs də meymunluq elədin. Neçə gündür yoxa çıxıb abırsız. Onu axtara-axtara getdim çıxdım sarı təpiyə. Bir də gördüm səhrənə neysə qaçır. Az qalır yer tərpənə. Gəlib yanımdan keçəndə gördüm bizim Qaranər çərdəymiş. Gözü elə qızıb ki, yanımdan yel kimi ötdü. Heç məni də görmədi. İndi də gedib çıxıb ağ möynəyə. Aləmi qatıb bir-birinə. Cəmaatın da gününü qara eləyib. Yığışıb sənə məktub yazıblar. Mənə isti paltar hazırla. Yola çıxıram. Gedim görüm o çərdəymiş elə vurmayıblarsa gətirim gəlin. Bu saat. Sənə 100 dəfə deyirdim. Bağla bu heyvanı, yazığın gəlirdi. Qayıt sonra danışarız. Xeyr ola. Ayaqüstü söhbət deyil. Yenə olsun. Dedim qayıt. Sonra danışarıq. Yedigeyəmi? Ha, nədir Ermək? Anam bu şərfi verdi. Dedi ki, boynuna bağlı, yolda soyuq olmasın. Boynuma yox, boğazıma. Çox sağ ol Ermək, çox sağ ol. Bilirəm, mədələ danışmaq istəyirsən, Qazanqap. Elə bilirsən ki, qudurmuşam, namərdli gəlirəm. Yox, Qazakam. Vallah, billah, yox. Özüm-özümdən baş aça bilmirəm. Elə bil ixtiyarımı alıblar əlimdən. Az qalıram, vurub öldürəm özümü. Xəcalətimdən Ukubalanın üzünə baxa bilmirəm. O isə kişi qızıdır. Nə Zərifəyə, nə mənə bir söz demir. Zərifə də məndən qaçır. Yazığın günü lap qaralı. Elə bilirsən, namərdli gəlirəm. Yox, Qazakı, yox. Mənə də boranını yedigey deyərlər. Ancaq uşaqlara yazığım gəlir.
Abutalıbın uşaqlarına. Kınıyan olmasaydı, Zərifə razı olsaydı, onlara da öz doğma balam kimi baxardım. Qınasalar da baxaram, valla. Çar Zərifə razı olaydı. Bax, uşaqdan şərf göndərim mənə. Qoymuşam cimmə, ürəyimin başına. Bütün bədənimi yandırır. Deyəsən çatmışam. Ooo, Yedigey ağa, bizim əziz Boranlı ağa. Biz də deyirik, görəsən gələr, ya gəlməz. Elə də şey olar. O cür məktubdan sonra kim rahat otura bilər, ha? Məktub nə dair, rəhmət deyil oğlum. Bir parça kağızdı o məktub. Gərək canımızı bu qara nərdən tez qutarasan. Yoxsa elə bir mühasirədir. Əşi belə də dəvə olar. Amma bilmirəm, sən heç onun öhdəsindən gələ biləcəksən, ya yox. Boş əllə onu tutmaq olmaz. Boş əllə niyə? Buna nə gəlir? Bu qamçı ilə. Bəsnə, bəsnə. Yoxsa topla gedəcəyəm dəvənin üstünə, ha? Əki, biz tüfənglə yaxınlaşa bilmirik. Çər dəymiş, elə yamandı ki, heç belə bizim canımızda təpər qoymuyub. Gözü yaman qız. Yaxşı, indi göstər görüm, hardadır o dərə. Bir xeyri var. Var bir xeyri. Gecənin xeyrindən səhərin şəri yaxşıdır, Yedigey ağa. Səhər açılar. Yox, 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 yox. Mən tez qayıtmalıyam, vacib işim. Elə şey var, Yedigey ağa. Əşi, sənə qurban olsun 1000 dənə dəvə. Fikrim bizi sarı özəydə rüsvay eləməkdir. Keç. Yox. Keç evə, Yedigey ağa, keç. Bəyəndiyin yerdən əyləş. Gözümüz üstə yerim var. Arvad uşaq yemək hazırlayana kimi sənə sazda bir iki hava çalım, yorğunluğun çıxsın. Afərin, qaranər, afərin. Yaxşı ki, gəlib buralara çıxır. Nə vaxtdır sənin sözünü, söhbətini, mahnılarını eşitməmişəm. Lap yerinə düşdü. Əgər özün yorulmamışsansa, atan rəhmətlik. Bir çal qulaq asaq, könlümüz şad olsun. Yadına sal, sən kimsən? Kiminsən? Adın nədir? Atanı, ananı yadına sal. Sən kimsən? Adın nədir? Kiminsən? Mənim şeytan balam. Gedə, soyuqlayarsan. Mən də qaranəri bağlayıb gəlirəm. Ata, dağınla ermək getdilər. Hara getdilər? Anası ilə qatara minib getdilər. Getdilər? Nə vaxt getdilər? Bugün səhər Qazanqap əmi qatara saxladı, onlar da minib getdilər. Deməli, getdilər. Yaxşı, sən də gedə və get bala. Deməli, getdilər. Getdilər. Niyə getdilər? Niyə? Sən də deyirsən, gərək uşaqlarla razılaşan. Qazanqap mənə atı olub, qardaş olub, dost olub. İndi Sabitcanın sözlərinə qulaq astıqca ürəyim parçalanır. Yox, gərək ondan heç məsləhətləşməyəydim. Nə olsun ki, oxuyub, institut qutarıb. Bəlkə də elə ona görə də oxudublar ki, Sabitcan elə indiki Sabitcan olsun. Adam sifətindən çıxsın. Yəqin elə bir şeytan girib onun vücuduna ki, atasını da yadından çıxarıb. Ədə, elədir. Elə indicə özü deyirdi ki, gələcəkdə adamları radio ilə idarə eləyəcəklər. Yox, adam deyil o.
Yaxşı, yaxşı, ay kişi. Sən də lap ağ elədin. Bəsdir. Yox, Uku, yox. Beləsindən nə desən gözləmək olar. Su boğazına çıxsa balasını da qoyar ayağının altına. Nə dədə baba qədri bilir, nə millət. Qap dibi yalıya. Yaxşı, bəsdir. Dur, biraz dincəl. Səhər açılır. Bir-iki saata gərək yola düşəsiz. Yolunuz uzaqdır. Yatsan yaxşı olur. Ay, yattım ha. Yadına sal. Sən kimsən? Kiminsən? Adın nədir? Atanı, ananı yadına sal. Sən kimsən? Adın nədir? Kiminsən? Dayanın. Kimsiz? Hara gedirsiniz? Hara gedirsiniz? Biz yerliyik, soldat. Ağsaqqalımız rəhmətə gedib, ölüb. Aparırıq onu basın. İcazəsiz olmaz. Bu sahə qorunur. Başa düşürəm, başa düşürəm. Biz qəbristana gedirik. Ayrı şeylə işimiz yoxdur. Bastırıb qayıdırıq dola, vəssalam. Olmaz, ixtiyarım yoxdur. Qulaq az. Qadan alan biz öz yadam deyilik ki. Boranlıdan o da, yəqin keşidmirsən. Ölümümüzü bastırmalıyıq ya yox. Başa düşürəm, mayəm. Nə olub? Nədir, hə? Mən obul profsovetdənəm. Nə üçün saxlamısan? Ona görə ki, olmaz. Dedim axı, mən obul profsovetdənəm, yoldaş pastavoy. Mənə nə hardansız? Necə yəni? Necə yəni, necə yəni? Elə belə, olmaz və salam. Onda nə çərəmpərən danışırsınız, hə? Mən çərəmpərən danışmıram. Bu əmiyə hörmətlə başa salıram ki, olmaz. Sizə gərək yox. Mənim heç kimdən söhbət etməyə ixtiyarım yoxdur. Heç kimdən. Deməli, qəbristana getmək olmaz. Yox, olmaz. Nəinki qəbristana? Buralarda ümumiyyətlə gəzmək olmaz. Hə də, mən elə belə də bilirdim. Bilirdim ki, axırı bir iş çıxacaq. Yox, xeyr, ana beyit, ana beyit. Bu da sizə ana beyit. Dayan görək. Sən bağışla, ay oğul. Aydın məsələdir ki, sən qulluq adamısan. Bəs yaxşı ölünü biz neyniyək? O axı kötüyü deyil, hara gəldi, aşırıb çıxaq gedək. Qulaq as, dost. Mən də əskər olmuşam. Bəzi şeyləri bilirəm. Telefonum var? Əlbəttə var. Onda belə elə. Qaraura etsin zəyin vur, de ki, yerli adamlar gəlib. İcazə istəyirlər ki, qəbristanda ölülərini bastırsınlar. Ayrı şeylə nə işimiz? Yaxşı, zəng eləyərəm. Qoy, mən də səninlə gəlim. Birdən bir şey lazım oldu, tez sənə kömək edeyim. Yaxşı, gəl. Qaraura etsini ver. Yaxşı. Deyil, gözlə. Ha? Bilirsən, ərazi çox böyükdür. Alo, alo. Allah bilir, indi hardadır. Yoldaş leytenant, danışan Sıravi Qramıxalovdur. Burada yerli cəmaat gəlir. Bəli, istəyirlər qəbristana getsinlər. Ölüləri var. Onu bastırmaq deməli olmaz. İcazə yoxdur. Oldu. Bir dəqiqə, mənə. Yoldaş leytenant. Dayan. Yoldaş leytenant. Bizim vəziyyətimizi başa düşün. Boranlıdan bura bir gün yol gəlmişik. Ölümüzü bastırıb gedirik. Sinişlərə qarışan deyirik. Aramızda müharibə əlləri də var. Uşağım uşaq deyirik. Ha, nə oldu? Buraxırlar? Yəqin buraxacaqlar. İndi rəis gələr, buraxar. Nə olub axı bir də? Cəsus zat deyirik ki. Ay oğul, rəisi çox gözləməli olacaq. Xeyr, indi gəlib çıxar. Maşınlandı. Yaxşı. Gəlin gözləyək. Gözləyək. Bu çəpəri çoxdan çəkmişsiniz bura? Bir xeyli olar. Mən bir ildir buradayam. Mən gələndə təzə başlamışdım. Deyirəm axı, deyirəm axı. Mənim də xəbərim olmayan. İndi təqsir qalır mənim boynumda. Mən axı məcbur elədim kişini bura gətirək. Rəhmətli çox yaxşı adam idi. 30 il bir yerdə işləmişik.
İstəyirəm belə hər şey qayda ilə olsun, Qulaq as, ayəm. İndi leytinant gələr, hər şeyi olduğu kimi danışarsız ona. Nə olub bəyəm? Adam deyil. Qoy yuxarılara zəng eləsin. Bəlkə icazə verdilər. O da nə gəlir? Bəli. Məni gözləyən kimdir siz? Biz iş. Ana beytə meyit gətirmişdik. Bizə kömək elə olun. Ay yoldaş. Ana beyit haradır, nə meyit? Yoldaş leytinant, icazə verin mən başa salım sizi. Buyur. Bircə dəqiqə qoy, ölünün oğlu eşitsin. Sabitcan. Ay Sabitcan. Zəhmət çək bura gəl. Tez eləyin, vaxtım yoxdur, tez. Bağışın yoldaş leytinant. O inciyib. Bu rəhmətliyin oğlu. Bax. Mən də kürəkənəyəm. Bu xırdalıqlar məni maraqlandırmır. Əsas məsələyə keçin. Baş üstə. Qısa və aydın. Hə, yaxşı. Oldu, qısa və aydın. Deməli belə, Qazanqap ölüb. Ölməmişdən qabaq vəsiyyət edib ki, onu ana beytdə basdıran. Oğlu biraz haykü saldı, razı olmurdu ki, gətirək bura. Amma yedigey onun sözünə qulaq asmadı. Gəldik bura, indi də ki, belə. Belə. Yox, heç bir kömək eləyəm mərəm. Kənar şəxsləri daxil olmaq qadağandı. Biz axı bilmirdik, yoldaş leytinant. Bilsəydik, gəlməzdi ki. İndi ki, gəlib çıxmışıq, böyüklərdən xahiş edin, icazə versinlər, ölümüzü bastıraq. Bir də qaytarıb evə aparmayacaq ki. Sizin barənizdə məlumat vermişəm. Heç bir bəhanə ilə sizi buraxa bilmərəm. Bəhanə nə da ki? Ölümüz olmasaydı, bizim burada nə itimiz azıb? Bəhanə ya? Ay yoldaş, sizə dedim ki, kənar adamların bura daxil olması qadağandı. Necə yəni kənar adam? Kimdir kənar adam? Bu bizim qəbristandır. Bizim də ixtiyarımız var, ölümüzü gətirib basdıraq burada. Səhrada başınızı yer qəhədiydi. Məftiliğinizi bir dəsə o yandan çəkəydiniz. Olmaz yəni. Sizinlə mübahisə eləməyə vaxtım yoxdur. Yoldaş leytinant, biz gedərik. Ancaq sən ona çəlniklənə de ki, belə olmaz. Mən bir qoca əskər kimi deyirəm. Belə olmaz. Nə olar, nə olmaz, onlar yaxşı bilirlər. Gələcəkdə də nəzərə alın. Bu qəbristan söküləcək. Ana beyit? Ana beyitdir, nədir, söküləcək. Niyə görə? O kime mani olur? Burada təzə mikrorayon salınacaq. Möcüzədir. Başınıza geri qəhətdir. Landa belə nəzərdə tutulub. Bura bax. Sənin atan kimdir? Nəyinizə lazımdır? Buna görə ki, gərək qoymayasın qəbristanımızı dağıtsınlar. Yoxsa belə cüman edirsən ki, sənin atan ölməyəcək, ya sən özün ölməyəcəksən. Bunun işə heç bir dəxli yoxdur. Yaxşı. Gəl işdən danışaq. Sizin böyüyünüz kimdir? Boyu mənə qulaq assın. Ona de ki, keçmiş döyüşçü Boranlı Yedigey. Ona iki kəlmə söz demək istəyirəm. Mən bunu bacarmaram. Bəs nəyi bacarırsan? Bazardakı milis səndən yaxşı. Qurtarın mübahisəni, qurtarın. Çıxın gedin buradan. Sən adam deyilsin. Mankurtsan. Nə oldu? Aldız payınızı, indi döyülmüş it kimi qayıdın evə. Kimdi it? Aramızda əgər it varsa o da sənsən. Yekə-yekə danışmağım var elə. O bu profsovetdənəm, hökumət adamıyam. Adam deyirsən. Kəs səsini köhnə piyaniska. Onların yerinə mən olsaydım səni göndərərdim gedər gəlməzə. Yoxsa sənin kimisinin cəmiyyətimizə nə xeyri? İndi nəyə gə? Heç nə. Burada bastıracaq. Bəstirin ələ saldız məni. Ata mənimdir. Bastıracağam Raziyezdə, vəssalam. Qulaq as, Sabitcan. Ata sənindir, bir söz demirik. Amma qulaq as. Nə dedilər, hamısını özün eşitdin. Heç birimizin günahı yoxdur. Bir fikirlər. Harada görünüb ki, ölünü geri qaytarasan. Yer üzündə heç vaxt belə şey olmuyor. Əşi tüpürün hər şeyə. İndi qızışmışsan, tüpürürsən. Amma sabah xəcalət çəkəcəksən. Bir fikirlər. Dəfn olunmağa çıxmış. Gərək evə qayıtmasın. Qulaq asın mənə. Bura Mala Qumdıcan dərəsidir. Bu da bizim sarı özəy torpağıdır. Naiman ananı oğlu bu dərədə öldürüb. Sən olursan, əgər var
varsansa bizi bağışla. Qazanqapın ruhunu rəhm elə. Yeri cənnət olsun. İndi ki mən sənə müraciət edirəm, qulaq as. Qulaq as, nə qədər ki sağam, ağlım başımdadır. Biri deyir Allah var, o biri deyir yox. Mən inanmaq istəyirəm ki sən varsan. Mən sənə müraciət edəndə elə bilirəm, özmə müraciət edirəm. Keç günahımdan. Bağışla məni bu fikirlərimə görə. Bizim heç birimiz Allah ola bilməz. Onda sən əhəmiyyətini itirərdin. Mənsə istəmirəm ki, sən bir dəfəli yoxlasan. Bu da mənim duam. Bağışla, əgər nəyisə düz demədim. Mən adi adamım. Budur. Ayrılıq vaxtı çatdı. Qoy Qazanqapın qəbri burada olsun. Məni də onun yanında bastırarsız. Bizi bağışla Qazanqap. Bağışla ki, sən istədiyin yeri dəfn eləyə bilmədik. Amma bizim günahımız yoxdur. Darıxma. 2-3 ilə mən də sənin yanındayam. Hələ bilmək olmaz. 2-3 ilə bu yerlərdə nələr olacaq. Ona fikir vermə, Qaranər. O mankurtdur. Əslini danan mankurt. Gedək. Gedək görək rəislər nə deyir. Ana beyt qəbristanlığının yolu niyə bağlanıb? Nədir belə? Dünyanın nə qəribə möcüzələri varmış? Yadına sal. Sən kimsən? Kiminsən? Adın nədir? Atanı, ananı yadına sal. Sən kimsən? Adın nədir? Kiminsən? Çingiz Aytmatovun Əsrə Bərabər Gün romanı əsasında radio tamaşanı dinlədiniz. Əsas rollarda iştirak edirdilər. Hamlet Xanzadə, Səfura İbrahimova, Məhlukə Sadıqova, Əminə Yusif qızı, Sevil Xəlilova, Şahmar Ələkbərov, Səməndər Rızayev. Tamaşanın rejissoru Nazim Yüzbaşov, səs rejissoru Tahir Əkbərov, musiqi tərtibatçısı Fazil Əliyev, səs operatoru Əlibala Babayevdir. Əsər 1983-cü ildə lentə alınıb.